Azərbaycanın Səhiyyə Nazirliyində Rusiyanın Səhiyyə Naziri Mikhail Murashko ilə görüş keçirilib. Görüş Rusiya Federasiyasının prezidenti Vladimir Putinin ölkəmizə işgüzar səfəri çərçivəsində baş tutub. Görüş zamanı ölkələr arasında səhiyyə və tibb elmi sahəsində yeniləmiş əməkdaşlıq sazişi imzalanıb. Nazirlər ölkələrimiz arasında uğurlu əməkdaşlığın olduğunu diqqətə çatdırıb. Görüşdə həmçinin əməkdaşlığın gələcəkdə istiqamətləri müzakirə olunub.